Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. AzTV xəbərin növbəti buraxılışına baxırsınız. Aparıcısı mənəm Ceyhun Səfər. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva sentyabrın 2-sində Kəlbəcər rayonunda olublar. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Kəlbəcər rayonunda Tərtər çayı üzərində yerləşən Azərenerji Açıq Səhmdar Cəmiyyətinin 22,5 məqvat gücündə olan Yuxarı Vəng su elektrik stansiyasının açılışında iştirak edib, Xudavəng Manastır kompleksi, Toğanalı Kəlbəcər isti su avtomobil yolu layihəsi çərçivəsində inşa olunan 4-cü tuneldə və bu yolun 15,2 kilometrlik hissəsində görülən işlərlə tanış olublar. Dövlətimizin başçısı 2-ci yaşayış kompleksinin təməlini qoyub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Kəlbəcər şəhər təhsil kompleksində aparılan işlər və bu il açılması planlaşdırılan modul tipli məktəbin layihəsi ilə də tanış olublar. Sonra Prezident İlham Əliyev inzibati binanın təməlini qoyub. Dövlətimizin başçısı və xanımı 524 ailəli yaşayış kompleksinin tikintisi ilə tanış olub, isti su mineral su zavodunun açılışında iştirak ediblər. Sonra Prezident İlham Əliyev Azərenerji Açıq Səhmdar Cəmiyyətinin 4,3 MW gücündə Zar kiçik su elektrik stansiyasının açılışında iştirak edib və SCADA sistemi vasitəsilə Göygöl rayonunda yeni tikilən 4,1 MW gücündə Toğanalı kiçik su elektrik stansiyasının, həmçinin isti su qəsəbəsində Azərişıq Açıq Səhmdar Cəmiyyətinin 110-35-10 kilovoltluq isti su yarım stansiyasının açılışında iştirak edib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva isti su müalicə istirahət kompleksində aparılan tikinti işləri ilə tanış olublar. Daha sonra dövlətimizin başçısı isti su qəsəbəsinin təməlini qoyub. Bununla bağlı hazırlanan geniş reportaja bugünkü proqramımızda baxa bilərsiniz. Sentyabrın 2-sində Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə zəng edib. Rəcəb Tayyib Ərdoğan Azərbaycanda keçirilən parlament seçkilərində Yeni Azərbaycan Partiyasının inamlı qələbəsi münasibətlə dövlətimizin başçısına təbriklərini çatdırıb. Türkiyə Prezidenti bu seçkilərin Azərbaycanın suverenliyinin tam bərpa edilməsindən sonra ölkəmizin bütün ərazisində keçirilən ilk parlament seçkiləri olmasının önəmini qeyd edib. Rəcəb Tayyib Ərdoğan seçkilərin azad, sərbəst, demokratik şəraitdə keçdiyini və Azərbaycan xalqının iradəsini əks etdirdiyini vurğulayıb. Prezident İlham Əliyev təbrikə görə təşəkkürünü bildirib. Telefon danışığı zamanı Azərbaycanla Türkiyə arasında parlamentlər arası əlaqələrin əhəmiyyəti və parlament nümayəndə heyətlərinin mütəmadi qarşılıqlı səfərləri qeyd olunub. Eyni zamanda ölkəmizdə keçirilən bu seçkilərdə Türkiyə Böyük Millət Məclisinin parlamentlər arası dostluq qrupunun müşahidəçi qismində geniş tərkibdə iştirak etdiyi bildirilib. Söhbət zamanı Azərbaycanla Türkiyə arasında qardaşlıq və strateji müttəfiqlik münasibətlərinin perspektivlərinə dair fikir mübadiləsi aparılıb. Birinci vitse-prezident Mehriban Əliyeva sosial şəbəkə hesabında Kəlbəcərdən paylaşım edib, paylaşımda doğma Kəlbəcərdə sözləri qeyd olunub. Həmin paylaşımı təqdim edirik. Birinci vitse-prezident Mehriban Əliyeva para-atlet Səid Nəcəfzadənin Paris 2024 yay paralimpiya oyunlarında qızıl medal qazanması münasibətlə sosial şəbəkə hesabında paylaşım edib. Paylaşımda deyilir, para-atlet Səid Nəcəfzadəni Paris 2024 yay paralimpiya oyunlarında qızıl medal qazanması münasibətlə təbrik edirəm. Peşəkarlıq və qətiyyət nümayiş etdirən idmançımız Azərbaycan azarkeşlərinin ümidlərini doğrultdu. Çempionu səmimi qəlbdən təbrik edir, ona yeni nailiyyətlər arzulayıram. Buraxılışımız davam edir. Ukrayna Rusiyanın içərilərinə doğru hücumları intensivləşdirmək üçün Qərbdən dəstək gözləyir. Qərb isə bu dəstəyi verməyə tələsmir. Ukrayna Prezidenti Volodimir Zelenski Niderlandın başnaziri Dick Schoff-la görüşündə bu dəstəyi məhz uzaq mənzilli raketlər şəklində almaq istədiyini bir daha bəyan edib. Ukraynanın silah təchizatı və onlardan Rusiya ərazisində istifadə olunması bu ölkədə səfərdə olan Niderlandın baş naziri Dick Schoff-la Ukrayna prezidenti Volodimir Zelenskinin görüşündə diqqət mərkəzində olub.
Zaporojye'da keçirilən birgə mətbuat konferansında Zelenski bildirib ki, müttəfiqlər nəinki Rusiyanın içərilərinə doğru hücumlara icazə verməli. Eyni zamanda bu hücumların həyata keçirilməsi üçün Kiyevi müvafiq silahlarla təmin etməlidir. Əgər ölkələrdən biri hücuma icazə verirsə, hansı ki biz diplomatik kanallar və media vasitəsilə bu barədə mesajlar almışıq, o zaman həmin ölkənin bizi müvafiq silahlarla təmin edib etməyəcəyini bilməliyik. Bizə təkcə icazə deyil, həm də silah lazımdır. Biz istifadə etmək istədiyimiz silahların hamısını almamışıq. Bu təkcə bizim onlardan istifadə etmək arzumuzla bağlı deyil. Onları alacağımız barədə razılaşmalarımız var. Skhofun Ukrayna səfərində əsas məqsəd isə ölkənin müharibədən zərər görən enerji infrastrukturunun bərpası üçün yardım paketini təqdim etməkdir. Məmnuniyyətlə bəyan edirəm ki, Niderland 200 milyon avro dəyərində dəstək paketini təqdim edir. Bu, Rusiyanın hücumları nəticəsində dağılmış enerji infrastrukturunun bərpası üçün nəzərə tutulub. Ukraynalıların soyuqda qalmayacağına əmin olmaq lazımdır. Dəstək paketinə yeni qaz turbinlərinin və lazımə avadanlığın alınması ilə yanaşı humanitar məqsədlər, o cümlədən minaların təmizlənməsi də daxildir. Müharibə ilə bağlı son vəziyyətə gəlincə, Rusiya qoşunlarının Ukraynaya hava və artilleriya hücumları bugün də davam edib. Sumu vilayətində HIMARS reaktiv yayılım atəş sistemlərinin 3 buraxılış qurğusu və Ukrayna silahlı qüvvələrinin 30-dan çox hərbçisi raket zərbəsi nəticəsində məhv edilib. Rusiya Müdafiə Nazirliyinin məlumatında belə deyilir. Ukrayna tərəfi isə Sumi vilayətinin atəşə tutulması nəticəsində 6-sı az yaşlı olmaqla 18 mülki şəxsin xəsarət aldığını bildirib. Bundan əlavə hücum zamanı təhsil müəssisəsi və 5 mərtəbəli binalar zərər görüb. Sumidə sənaye müəssisələrinin üzərinə 3 aviasiya bombası düşüb. Nəticədə müəssisələrin əməkdaşlarından biri xəsarət alıb. Kiyevə də raket hücumu olub. Paytaxt administrasiyasının rəhbəri Sergey Popko bildirib ki, şəhərin ötən gecə atəşə tutulması zamanı hava hücumundan müdafiə qüvvələri 20-dən çox qanadlı və 10-a yaxın ballistik raketi vurub. Raket qalıqlarının düşməsi nəticəsində Kiyevin 4 rayonunda yanğın qeydə alınıb. Nəticədə 3 nəfər xəsarət alıb, 4 avtomobil və anbar zədələnib. Paytaxt meri Vitali Kliçkonun sözlərinə görə raket zərbəsi təhsil müəssisələrinin yerləşdiyi məhəlləyə endirilib. Ukrayna qoşunları isə növbəti dəfə Rusiyanın sərhəddə yerləşən Belqrad vilayətini atəşə tutub. Vilayətin qubernatoru Vyacheslav Gladkov bildirib ki, Belqrada hücum nəticəsində uşaq bağçası dağılıb, 11 nəfər yaralanıb. Onun sözlərinə görə bu artıq vilayətdə hücuma məruz qalan 3-cü təhsil müəssisəsidir. Xavər Əliyeva, Zümrüt Hüseynova, Ayşəm Rüstəmova, AzTV Xəbər. 11-ci ayda qanlı müharibəyə səhnə olan Qəzza zolağında daha bir təhsil ocağı hücuma məruz qalıb. İsrail ordusunun məktəbə indirdiyi hava zərbəsi nəticəsində 10-dan çox fələstinli həyatını itirib. Digər tərəfdən Qəzzada 6 girovun cəsədinin tapılmasından sonra İsraili etiraz dalğası bürüyüb. Həmasa qarşı hərbi əməliyyatları davam etdirən İsrail ordusu növbəti dəfə Qəzza şəhərinin cənubundakı Əz-Zeytun rayonuna hədəf alıb. Hava zərbəsi yüzlərlə məcburi köçkünü məskunlaşdığı Səfad məktəbinə indirilib. Partlayış nəticəsində azı 11 fələstinli həlak olub, onlarla adam yaralanıb, dağıntılar altında qalanların olduğu bildirilir. Burada əsir qətliyama və çox dəhşətli mənzərəyə şahid oluruq. Mülki müdafiə və təcili yardım briqadaları cəsədləri çıxarmağa, mümkün qədər çox insanı xilas etməyə çalışır. Vəziyyət olduqca faciəvidir. Burada üzləşdiyimiz reallıq çox ağırdır. Anklavın səhiyyə rəsmlərinin sözlərinə görə Qəzza zolağının müxtəlif bölgələrinə indirilən zərbələr gün ərzində 48 nəfərin ölümünə səbəb olub. Çox sayda yaralı var. İsrailə gəlincə Qəzza zolağında 6 girovun cəsədinin tapılmasından sonra ölkəni kütləvi etiraz dalğası bürüyüb. Yarım milyondan çox İsrailli Həmasla atəşkəs razılığına gələ bilməyən Netanyahu administrasiyasına qarşı yürüş keçirib. Nümayişlər Qüds, Təl-Əviv və digər şəhərlərdə təşkil olunub. Etirazçılar Başnazir Benyamin Netanyahudan sağ qalan 101 girovu geri qaytarmaq üçün Həmasla atəşkəslə bağlı razılığa gəlməyi tələb edib.
İsrail rəsmilərinin sözlərinə görə Həmasın əlindəki girovların üçdə birinin öldüyü ehtimal edilir. Xəzər Əbdüləliyev, Məmməd Məmmədli, Nigar Etibar, ASTV Xəbər. Türkiyənin terrorla mübarizəsi davam edir. Bu dəfə Şırnaq bölgəsində Cudi dağı ətəyində jandarm qüvvələri Gürz 12 antiterror əməliyyatı həyata keçirib. Nəticədə terror qruplaşmasının silah-sursat deposu kimi istifadə etdiyi mağara məhv edilib. Bu barədə Türkiyənin Daxili İşlər Naziri Əli Yerlikaya məlumat verib. Xeyli silah-sursat və partlayıcı ələ keçirilib. ABŞ və Cənubi Koreya növbəti dəfə birgə hərbi təlimlərə başlayıb. Hərbi dəniz qüvvələri və dəniz piyadaları döyüş hazırlığını gücləndirmək üçün Koreya Respublikasının şərqindəki Pohang şəhəri sahilində amfibiya desant təlimləri keçirib. Rəsmi Pxenyan ABŞ və Cənubi Koreyanı hərbi təlimlər keçirməklə işğal prosesinə zəmin yaratmaqda ittiham edir. Xatırladaq ki, Cənubi Koreya və ABŞ 2012-ci ildən bəri mütəmadi olaraq Koreya yarımadasındakı müdafiə mövqelərini gücləndirmək üçün təlimlər keçirib. Bu cür əməliyyatları amfibiya enişi ilə icra etmək bir qədər çətin olsa da çox vacibdir. Koreya yarımadasının müdafiəsi Koreya Respublikası və Amerika Birləşmiş Ştatları qüvvələrinin indi və gələcəkdə baş verəcək təlimlər zamanı çiyin-çiyinə davamlı birgə işləməsindən asılıdır. Bu təlim Cənubi Koreya və Amerika Birləşmiş Ştatları Dəniz Piyadaları Korpusu arasında güclü ittifaqı təsdiqləmək və bizim Birləşmiş Müdafiə mövqeyimizi daha da möhkəmləndirmə məqsədi daşıyır. Gələcəkdə Cənubi Koreya və Amerika Birləşmiş Ştatları Dəniz Piyadaları düşmənin istənilən təxribatına qəti şəkildə cavab verəcək. Hindistanın cənubunda güclü leysan çoxsaylı insan tələfatı və dağıntılara səbəb olub. Andhra Pradesh və Telangana ştatlarında qeydə alınan daşqın nəticəsində azı 27 nəfər həlak olub. 4 nəfərin isə itkin düşdüyü bildirilir. Bəzi ərazilərə sutka ərzində 400 mm-dək yağıntı düşüb. Daşqının baş verdiyi ərazilərdə evlər və yollar su altında qalıb. 10 minlərlə sakin daha təhlükəsiz ərazilərə təxliyə edilib. Andhra Pradeshdə nəqliyyatın hərəkəti iflic olub. 140 qatar səfəri təxirə salınıb. 6000-dən çox sərnişin vağzallarda qalıb. Yağışlı havanın davam edəcəyi proqnozlaşdırıldığından aidiyyəti qurumlar fəsadların artacağından narahatdır. Filipini cənginə alan Yogi tropik siklonu fəsadlar törədib. Güclü yağışlar səbəbindən küçələri su basıb, məktəblərdə dərslər dayandırılıb. Nəqliyyatın hərəkətində problemlər yaranıb. Yerli hava agentliyinin bültenlərində bildirilib ki, qasırğa Luzon adasından şimal-qərbə doğru hərəkət edərkən sürəti 85 km/saata çatıb. Həmçinin qeyd olunub ki, çayların daşması nəticəsində bəzi evlər su altında qalıb. Qeyd edək ki, Filipində hər il müşahidə olunan 20-dən çox tropik siklon bir sıra fəsadlara yol açır. Bizdə isə havamız tozludur. Bakıda və Abşeron yarımadasında tozlu hava müşahidə olunur. Bu cür hava kütləsi ölkəyə hardan daxil olub? Mütəxəssislərin açıqlaması olacaq. Hələ üstəlik, belə havada sağlamlığımız üçün yarana biləcək təhlükə barədə də məlumat verəcək. Sıradakı reportajda. Küləklər şəhəri. Adətən Bakını məhz belə vəsf edirlər. Amma xüsusilə son illərdə şəffaf Bakı küləyinə toz qarışıb. Bu baxımdan artıq 2 gündür paytaxta və Abşeron yarımadasında tozlu küləklər cövlan edir. Necə deyərlər? Bakı toza qərq olub və bu hal hələ 2 gündə davam edəcək. Bakıda və Abşeron yarımadasında havadakı tozun miqdarında artım müşahidə olunur. Avtomatik stansiyalardan əldə olunan məlumatlara əsasən, hazırda havada tozun miqdarı 2,5-3 dəfə normadan artıqdır. Havada müşahidə olunan toz meteoroloji şəraitlə əlaqədar transsərhəd xarakterlidir və Türkmənistan ərazisindən ölkəmizə daxil olub. Amma Abşeron yarımadasındakı tozlu hava heç də həmişə xarici təsirlərlə əlaqədar olmur. Belə ki, yarımadanın quraq iqlimi burada havanın daha tozlu olmasına səbəbdir. Məhz ona görə də Bakıda və Abşeron yarımadasında müşahidə olunan tozlu hava ölkənin digər əraziləri üçün o qədər də xarakterik deyil. Bakıya fəsillər üzrə baxsaq, Bakının havasında ən çox məhz quraq dövrdə havanın keyfiyyətinin daha aşağı olduğunu görürük. Bu da əlbəttə ki, havanın tərkibində olan tozlarla bağlıdır və buna elmi deməli, terminologiya ilə PM deyirlər. PM 2,5 və PM 10 bunlar müxtəlif ölçülü tozlardır ki, bunların hər ikisinin konsentrasiyası quraq hava şəraitində Bakıda daha çox olur.
Belə hava isə insanların sağlamlığına təsirsiz ötüşmür. Hətta ürək damar xəstəliklərinə birbaşa təsir edir. Havada olan toz hissəcikləri bizim burnumuzun sevici qişası və burnumuzda olan tük hüceyri var tərəfindən tutulub saxlanılır və onun digər tənəffüs yollarının keçməsinin qarşısı alınır. Əgər havadakı tozun miqdarı çox varsa, bizim burnumuzun bariyeri, yəni orada tük hüceyri var, onun bir qismini saxlayır və çox hissəsizsə, çox təəssüflər olsun ki, burundan digər tənəffüs yoluna doğru hərəkətə gedir. Və bu zamanda bizim həm yuxarı tənəffüs yolu xəstəlikləri, həm də aşağı tənəffüs yolu xəstəlikləri artmış olur. Xüsusən də bronxit, ağciyərin obstruktiv xəstəliyi, astma və digər ağciyər sistemi xəstəliklərinin də artması birbaşa bununla əlaqəlidir. Bu baxımdan metohəssas insanlara tozlu havalarda açıq ərazilərdə çıxmamaq, qoruyucu maskalardan və eynəklərdən istifadə etmək tövsiyə olunur. Zəhra Rızayeva, Elxan Axundov, Ayşə Cümşudova, ATV Xəbər. Hörmətli tamaşaçılar, siz ATV Xəbərin növbəti buraxılışına baxdınız. Özünüzə də yaxşı baxın, salamat qalın.